Alo. Alo. Selamun aleyküm. Salam, Boy, ayda bir salam. salam. Nesensin? Salam, salam. Manyak hala değil danışan. Sen kimsin? Yok, ey, mende de Manyak hala telefon telefon. sendedir. Sen Balenciaga'dasın. O ne terdi vəziyyət saat? Yaşlaşmamışam. O Nervlerimi Ergün, Ergün, Ergün. O Ergün bile biraz sen nedir? Bayda ana ay, bana. Sənə elə də qalmışam mən. Mən də mağam qoymur. Yoxsa elə gedib orada yataram. Mamam deyir. Mamam deyir bana dosttan çox düşmən var. Dəlisən otur evimizdə. Oy, ayda hala, manya hala. Ayda hala, öz aramızda kalsın. Onun tamahı nədir? Onun tamahı nədir? Doymur. Yo yo yeməkdən doymur. Xəbəri yoxdur. Halal xoş olsun. Bəlkə də sizin ev başlayıb qutarandan məndən 500 manat pul aldı o. Çox çətin adamdır. Çox iyi haracan deysən. Sən qutarmısan, ey mən qalmışam. Bilmirəm nə tər eləyim. Ay da xala, başına dönərəm. Çox çətindir, çox çətindir. Çox çətindir. Elədiyin işlərə görə çox sağ ol. Təşəkkür edirəm. Allah Sağ ol. kömək Allah olsun. bana Yaman hoşbaxt yadıma versin. düşmüşsən Ayda hala Kur'an hakkı. Elə gözüm sen aktarır and ol Allah'a. Zəng eləmişdim Ayır. Deyirəm Allah balanı xoşbaxt versin. Təşəkkür edirəm elədiyin işlərə görə də. Sağ ol, sağ Mən ol. biraz nasıl adam deyim, danışa bilmirəm də orada. Görsən maşallah, həkimin müalicəsi nə qədər xeyir eləyir. Rahat, sərbəst danışa Yo, bilirsin. əsəblərimi tamamilə sakitləşdiriblər. O qədər əsəbə qarşı ayına vurdular ki, gözlər ayaqsa zamır, böyle ağın başından çıxır. Mən manyak halinde ne tür bir əlaqə saxlayayım? Mən saxlayıram əlaqanı, nə deyəsən deyim. Yox, mən özüm zəng eləmək istəyirəm, deyiləsi sözüm var. Elə? Onda Cavidanın nömrəsini mən nəsəndir, sana verə bilərəm. Kimin nömrəsi? Cavidan. Uşaq yoxdur, Ergün'de anəzim yanda günde var qalan. Cavidan'ın nömrəsi. Onu Ergün bilmirəm. gör nə tər eləmək olar manyak hala. Sən bir dənə dəyərsən mənə zəng eləyələr. Olar heylə. Əgər ya nömrəsini verəsən mən yığam. Nömrəmi bilir ki, o uşaq sayın bilməz ah nömrəmi. Ayda hala manyak hala bilir axı. Mənim kontrol qutarım, onu bir deyə bilmirəm. Öyle mi? Kontrol qutarım, deyə bilmirəm işte. Biraz danışmışam ondan. Kızımla danışmışam evi. Cavidan nömrəsinə zəng eləmişdim. Onda gerek mən yazamıyorum. Eyb yok, eyb yok. Səhər danışarım elə qoş şad xəbəri sadəyim. Sən çatdır manyak hali yaşad xəbəri. Səhər onda şey yerim. Ben kontu geri vurduram gedim. O da vururlar. Biraz geciye düştüm gedə bilmədim sonra. Eyb yok, manyak hali çatdı ki Belarusiyadan əmimiz yoxdur. Emmisin abi oyunu listurunu alan əmi. Evimizin pləkənin üstünü de materialını pulunu gönder ki vurun. Koy pləkənə yağmasın. Sağ olsun. Teşekkür ederim amiye. Kim kime hediye ediyse sen karşı. Allah balanı sen de hoşbaxt eylesin. Toyun görəsən. Sağ ol. Çalış təzə ev düzəlsin ondan sonra gel. Gel burada soyuq yazsan yenə. Ergün zəng gelmişti. Al sensiz arkadaşlar. Ergün yeni gidene. Görürsən ama tamahkir olsa da ayda hala. Yüreği var. Görse sen ağrıyı vaxtarır. Allah'ın da olsun. Zengin deyir ki,
Askere gevakete görüyor. Benim en yuvanı yukarı. Ben mesela aldatıyorum. Ama öyle gülmürüm. Erkeklerle boştan var. Eyle bu biraz bir hafta sabır rol hami manyak ayda kala təzə evi bir qoxu çəkilsin kleyin zadını yedən xəstələnərsən. Özür dilerim. Sonra dedim ki hər bir şey gel. Elə iyi var. Sən o gəl o iyi göstərir. Yata bilməzsə yedən allergiya verər bədənin. Qoy iyi çəkilsin peçin zadı quraq gələrsən. Həm də peçə yoxdur. Var peçin yeri var. Orada o daxmada gəlmir. Adı o gün mən orada ya 2 saat 3 saat oldum zulüm çəkdim. Dedim Allah. Bunlar nədir? Bir səzən azarıyım. Orada Heç nə bibi, ürəyin nə istəyir? Bəlkə nəsə ürəyindən keçən var, meyvədən, şirniyyatdan gətirək. Yox, sağ ol. Allah haqqı, and olsun Allaha. Yox, sağ ol. İndi oradan bura sən nə yiyə biləsən ki, maa, sağ ol. Allah səni var eləsin. Ürəksən də sən, ürək quran and olsun. Yox, mən elə tamakir adam da deyiləmiş. Tamakir bir dənə Ergündür, Ergün, bəs salam. Ergün də deyir ki, ağzı mən səni çoxdurum, bilmə Ergün deyilə. Ama ayda hala öz aramızda yaxşı qutardın ha. Onu biraz da orada qalsaydın ya bıçaqlayaydın sən. Heçdən gedə yerdən. Suroka. Ha, iyi özüm benim. Yaxşı qutardın. Elə heç nədən ötəri gedə yerdən suroka. Dəyədlər kimi vurmursan, dəyəsən bir tamaqçıdır. Orada da türmədə pis baxırlar ya tamaqçıya adam vurmağa. Deyirlər adam tap burdan vurmağa. Neyse yolladık tertere yazık Elmar. Biz onu bilmem ki bizim dostumuz var Elmar Moskva'da olur. Onun işini görür yazığı diyor, bankrot edecek. Ay böyle dert olmaz vay. Sen ne çekirmişsen onun eline ne çeymişsen onun eline. Bu. Derdimi açıp çökebilmirim ey ayda falan. Ay, beni çöksürdü. Bana he işledi sen onu. Bak atamın görü hakkı seher seherde sen geri pul isteyip. Değilim aya. Sənə bir köpü borcum qalmayıb da qutardı. Deyir yox, ehtiyacım var bir gün işə çıxmamışam. Təzədən səhər-səhərdə 20 manat göndərmişəm. Ey halar xoş olsun. Aya bu Əli Şeyh Mirə bizi də çökürtdü. Bizi bu vaxtdə layihəni çökürtdü deyə bu xəbəri olan yoxdur. Aya şimdə deyir pul ver. Az belə şey olur. Dedim mən nə istəyirsən? Az bəs sən onu niyə işləndirirsən? Dedim ben bu pul istəyirəm. Ora bax, mənə pul lazımdır istəyir. Bir mənə nə desən, mənə ki pul lazımdır. Dur, deyə pul ver deyə başına. Eş nayda qalar. Yenir də Allah qoysa, Allahın köməyi. Qəşəng bazarlıq eləyəcəm sizə. Da bayram bazarlığı. Çox sağ ol. Allah rəhmət eləsin. Hə, Ergün də gətirəcəm oturan bir qəşəng bir bayram süfrəsində. Ergün gətirəcəm. Onu qoy görüm, onu qılıb ona bir dənə yol qaldıra bilərmi? Ay, bilmirəm mənim qardaşım ölüm. Yox. Ama Allah rəhmət ama sən canı danışdığımız bu öz aramızda qalsın. Ha, heç kim bilməsin başına dönərəm. Mənim sağa zəng elədiyimi heç kim bilməsin. Birdən Ergünə deyərsən, o biraz çətin adam deyil, sonra düşəcək mənim üstümə. Bilirəm. Mən sənin dərdini sevməkdən ölürəm. Deyirəm vallahi indi onu nə ayrıq görürəm, nə yer görürəm ona. Can, heç nə, nə eləyəcəm, deyir, ölürəm. Polis, mən sənin pul, o qədər polis bir polis. Deyir ki, mən 500 masadan pul alacaq. Dedim ben o 500 manatlık işi eləmir. Bunlar bir hesapsızdır. Səhər səhər nətər məni nervləndiribsə səhər səhər pul istədi. Verdim da atqaz edə bilmədim. Hirsimdən gedib Urquya xaradan 2 litr qatıq almışam. Tezdəndən ancaq evdə qatıq yeyirəm hirsimdən. Nervləndim. Da nervləndim. Mən də nə qədər da elə hirsləndim. Çıxartdım uşağa 2 manat verdim. Get cəhənnəmə. 2 litr qatıq al yat Urquya xaladan. Elə səhər səhər də qatıq, günortada qatıq, axşam da qatıq. Əsəbdə nə edim? Çətindir. Çox çətindir. Deyir, mən bu dəqiqə səsən bu uzran dayandıraram. İndi elə bir izdiva ki, səni bu idarə eləyir. Ayə, sən şəxsiyyətli bir oğlansan, bir dəqiqə yenə bir adın var. O səni idarə eləyir. Özün heyrə aparır da, özün, maliyyə, ayda qalır, o qədər yekə xana, o qədər özündən razı.
Sırt derliğe vur ve özünü. Sırt derliğe koyup. Evet derliğe koyup özünü. Çünkü buna hiç kim işine demezsin. Hiç kim işine demezsin. Yani ben derliğim. Yok ama deyir ki ben senin lahiyene gelenden pul üzerine hasretim. Deyir mənim, eşit, deyir mənim bu lahiyyə gələndən, hələ mən səndən çom pul görməmişəm. Deyirəm, ay bala, işi qutar, çoma al. İşə gəlməmişdən, qabaqçıdan pulu alırsan, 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 işə qutaranda axırda xodraşı doldu da, mən ne inəyim? Bu milyonlar şeyim görə səndən, bu hardan bulasın sən onu? Çox çəhdir, daydı xala. Yaxşı ki getdin, Quran haqqı o günlərin o pısa... Mən canımın qaldım, qaldım sən. Sən o günlərin o pendir pısağını... Böyrünə qoyub gələndə dedim Allah sən uzaq elə Ayda xala bunu vuracaq. Digə get şahidçilik elə ki nətər oldu? Hadisə nətər oldu? Ya bir beş özüm üstə dolaşıram. Bir beş sən üstə dolaşırdım. Deyir mənə nə qədər polis deyirsən sən. Ayda dana nə var? İnsan nə işin görsün dana? Bəs dana nə qədər polis deyirsən onu nəsə biləşdirirsən o. Oy. Doymur, ya karnı doymur, ya gözü doymur. Bunda her ikisidir. Sen işin çetin. Adam var karnı doyur, gözü doymur. Bunda hem karnı doymur, hem göz doymur. İki de var bunda. Bunda iki de var, oymaya çalışıyorum. Ölenlerimin kabrağı kayda kalan. Ne bileyim, bizi al. Çetin yere düşmüş. Çetinin de çetinin. Sen yakışı canını kurtarmışsın, yeri yıkılmışsan balins ya. Benim öyle, canını sanıyorsun. Benim evlerim gibi sakitleşir. Bir gibi ne bileyim. Bir ağzı bak gelesin. Sonra da yukarı gelmeyi çekeyim. Öde sağ az değil. Değil ama gel kete göğü yığma. Edine git işine gücüne meşgul. Kete göğü yığana ben sağ. Yok dedim yığarım. Ben sen ağda değilim dedim. He düz eylemsin. Düz eylemsin. Sen ağıllı değil. Ben de yine değilim. Sana ne ağırım? Hayda kal abi. Atalığın bir misali var. Deyir ki kanan el güne boşludu. Atalar misaldır. Deyir kanan adam el güne boşludu. İndi başına dönerim. Nağaraq, indi irişmişik de, hamılıqla irişmişik. Bu 77 minli böyük ailə bundan canım qutara bilmir. Heç kim sanmır. Amma qəşək iş görür. Başı sağ başına qəşək iş inilmək olsa, yaxşı iş görür. İşi yaxşıdır, amma bu pul girir olmuyor da bunun. Pul girir, danışır, o səyər batlar kimi o qədər danışır, o qədər danışır. O qədər danışır, aramat kimi qıymət, kimin haqqında danışır ki? Hamının haqqında danışır. Bir adamı yox. Deyirəm, ay Allah, bu ne böyle şey olmaz, bu nədir, axşama kimi danışır. Keçən dəfə gəlib bizə, mama qeybət edir. Ay, adam böyrü ne edir, deyir. Ay, deyirəm, o mənim anamdır. Sən mənim anamdan niyə mama qeybət edirsən? Deyir, yox, neysə, Güllü xala, mama iş vermir. Deyirəm, Güllü xala yazıq YouTube'a baxır. Deyir Elşan, maman ölsün, bala, maman ölsün. Sən bu suya nətər yemək çatdırırsan, nətər pul çatdırırsan. Hələ, nə görür ki maman? Nə görür, mamam yazıq, nə görürdü? Mamam hələ er günün əsl üzün görməyib. Oy. Deyəm, ay mama, deyəmirəm. Yaxşı, ayda xala, ürəyinə qurban, özünə yaxşı bax. Sağ ol, öpürəm. Da sən canıb danışığımız bax, öz aramızda qalsın, yanında deyib eləmə. Demərəm, yox. Oldu qadan alım, oldu. Mən bir şeyə söz verdimsə demərəm, yox. Heç kim bilməz, elə içmişmiş maniyə xalanda yanıda, belə qoy ikimizin aramızda qalsın. Hə, yox, sağ ol, çox sağ ol. Oldu.